Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri qoyaraq əziz xatirəsini böyük ehtiramla yad ediblər. Daha sonra ümummilli liderin adını daşıyan mərkəzdə dahi şəxsiyyətin həyat və fəaliyyəti ilə yaxından tanış olublar. Sumqayıt Şəhər Dövlət Dram Teatrında 1 oktyabr prokurorluq işçilərinin peşə bayramı münasibəti ilə tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Sumqayıt Şəhər prokuroru Sərdar İmanov 1 oktyabr prokurorluq işçilərinin peşə bayramı və Azərbaycan prokurorluq orqanlarının yaranmasının 100 illiyi münasibəti ilə prokurorluq sahəsində çalışan bütün əməkdaşları təbrik edib, ən xoş arzularını çatdırıb. Qeyd edib ki, Ulu Öndər Heydər Əliyevin hər il oktyabr ayının 1-nin Azərbaycan Respublikası prokurorluq işçilərinin peşə bayramı günü kimi qeyd edilməsinə dair imzaladığı 17 iyul 1998-ci il tarixli sərəncamı bu əlamətdar tarix əbədiləşdirməklə reallığı bərpa etmiş və prokurorluğun demokratik və hüquqi cəmiyyətdə statusu məsələsinə dövlət səviyyəsində münasibət bildirib. Azərbaycan Respublikası prokurorluğu orqanlarının bugün dünya standartlarına uyğun fəaliyyəti qanunçuluq, hər kəsin qanun qarşısında hüquq bərabərliyi, insan və vətəndaş hüquqlarının təmin olunması prinsiplərinə əsaslanan demokratik cəmiyyətdə özünə məxsus yer tutan orqan kimi formalaşması və prokurorluq orqanlarının konstitusion statusa malik olmaqla dövlət idarə etməsində mühüm əhəmiyyət daşıması yalnız Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında başlanan və Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilən məhkəmə hüquq islahatları və hər tərəfli dövlət dəstəyi nəticəsində mümkün olub. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov çıxış edərək, Azərbaycan prokurorluğunun 100 illik yubileyi münasibəti ilə dövlətimizin, xalqımızın, qanunumuzun keşiyində dayanan öz peşəsini şərəflə yerinə yetirən prokurorluq işçilərini təbrik edib. Müstəqil Azərbaycanın çiçəklənməsi naminə gələcək işlərində uğurlar arzu edib. Respublikamızın prokurorluq əməkdaşlarının çox çətin və şərəfli işindən danışıb. Vurğulanıb ki, ölkəmizin dövlət təsisatları sırasında xüsusi yeri və statusu olmaqla fəaliyyəti konstitusiya normaları ilə nizama salınan Azərbaycan prokurorluğu yarandığı gündən indiyədək mürəkkəb, lakin eyni zamanda şanlı bir inkişaf yolu keçib. Zamanın çətin sınaqları ilə üzləşməsinə baxmayaraq, bütün imtahanlardan uzaq çıxıb. Doğma xalqına və müstəqil dövlətçiliyimizin maraqlarına xidmət edən sivil və demokratik bir quruma çevrilib. Çıxış edən Sumqayıt Apellyasiya Məhkəməsinin sədri Səadət Bektaşi, Sumqayıt Şəhər Polis İdarəsinin rəisi Əkbər İsmayılov, dövlət başçısı İlham Əliyev tərəfindən prokurorluq işçilərinə göstərilən qayğını minnətdarlıqla qeyd edib. Bu yüksək diqqətin dövlətçiliyə xidmətdə onlar üçün güclü stimul olduğunu xüsusi vurğulayıb. Tədbirdə bir qrup prokurorluq əməkdaşına Şəhər İcra Hakimiyyəti tərəfindən fəxri fərmanlar təqdim olunub. Eyni zamanda Sumqayıt Şəhər prokuroru Sərdar İmanova da hədiyyə təqdim edildi. Tədbirdə Sumqayıt Şəhər prokurorluğunun yeni inzibati binasının açılışını əks etdirən video görüntü nümayiş olundu. Tədbirdə xalq artisti Mənsum İbrahimovun 50 illik yubileyi münasibəti ilə Şəhər İcra Hakimiyyəti tərəfindən hədiyyə təqdim olundu. Tədbir konsert proqramı ilə davam etdirildi. Elbrus İsmailov, Dünya TV.